Birinizi hoş gördük. Surac bəy şənli bir qaş çəkib. Gəlin yaxınlaşaq. Görək. Sağ ol. Surac bəy şənli qaş çəkmişsiniz Surac bəy. Çox xoş baxdım. siz şənli qaş çəkəcək özünüz də şənlənirsiniz? Mən öz işimə zövq alıram. O mənə də zövq verir. Hə. Şənlənirsiniz. Öz işimizə zövq alıram. Çok sağ olun. Siz sağ olun. Qalbinizi hoş gördük. Bu ilk bizim ustamız Surac ustadır. Və biz keçid alırıq növbəti ustamıza. Görək o ustamız nə işlə məşğuldur. İsti-isti iş yerində onları tuturuq və çəkirik. Bizim növbəti ustamız Tural ustadır. İş başındadır. Hal-hazırda dodaq edir. Dodaq rəngləməsi ilə məşğuldur. Dodaq rəngləməsi neçə il qalır? Siz rənglədiyiniz dodaqlar neçə il qalır? Dərdən asılı olaraq 16-24 aya qədər qala bilir. Yəni 2 ilə qədər qala bilir? 2 ilə qədər, bəli, rahat qala bilir. Amma şərtdir ki, korreksiya gəlsin. Hə, korreksiyaya gələndən sonra. Bəzən. İşin tamamlanması çox vaxt korreksiyada olur. Bəzi Çernavoy işi, üzləmə işi ilə səhv salırlar, düzdür? Bəzi. Astar və üzlük vurulur, yəni sırf. Korreksiya mütləq, dodaqda mütləq. Çünki o şəkildə gördükləri kimi qalır. Onun ən azı 50-60% gedir. Gedir. Siz ondan sonra tənzimləyirsiniz. Tənzimləyirik. Çox sağ olun. Sağ olun. Təşəkkür edirik. Tural usta öz işinin profesionalıdır. Dodaq rənglənmə üzrə həqiqətən profesional ustadır. Hər zaman etibar edə biləcəyiniz bir ustadır. Səhifəsi də permanent alt xətt Tural. Səhifəsinə girib baxa bilərsiniz. Biz keçid alırıq növbəti ustamıza. Bizim növbəti ustamız Elşən ustadır. İş başındadır. Və Elşən usta sizə belə bir maraqlı bir sual verəcək. Alətin iş prosesinə, yəni ustanın iş prosesinə olan nisbəti biz bilirik ki, təqribən yəni ustadan ustaya əl işində fərq var. Bəs alətin də işə təsiri var mı? Yəni yaxşı alət və pis alət və bəli, bəli, mütləq yəni fibros alətindən istifadə edirik, yəni başqa alətdən də istifadə etmişik və fərqini də anlamışıq ki, fibros alətləri çox gözəl və çox mükəmməl, daha incə və dəqiq işləyir. Bizim də istifadə etdiyimiz fibros boyalarıdır. Bildiyiniz kimi heç bir halda qızarmır, göyərmir, heç çapıq saxlamır qaşınızda. Alətin yəni bu üstünlüyü var. Alətin üstünlüklərindən biri də onun incə çəkilməsidir. Yaranın daha tez sağalmasıdır. Bunların hamısının sırf bizə Alman istehsalı olan fibros boyaları verir. Çox sağ olun, təşəkkürlər. Biz keçirəcəyik növbəti ustamıza. Elşən ustadan keçirik növbəti ustamıza. Bizim növbəti ustamız Tamirlan ustadır. Gördüyünüz kimi hal-hazırda saç kəsimi edir. Maraqlı saç kəsimləri ilə daha çox populyardır və saç rənglənməsi ilə. Bu nə stildir? Bu Tamirlan stili. Tamirlan. Kəsimin adı da Tamirlan kəsim. Saçın tüklərini desən yığırsan. Hə, yığıram sonra satıram. Əridirsən, birləşdirirsən. Tamirlan usta hər zaman müraciət edə bilərsiniz. Həqiqətən öz işinin professionalıdır.